Ayır 24-ün efirində gündəmdə xoş gördük dəyərli izləyicilər. Yaxın bir saat ərzində xəbər mərkəzimizdən əsas xəbərləri çatdırmaqla bərabər paralel olaraq da müzakirələr aparacağıq. Belə əsas xəbərləri başa çatdırdıq. İndi isə istəyirik ki, vaxt itirmədən gündəmin əsas mövzuları üzərindən müzakirələrimizi başlayaq. Əlbəttə ki, müzakirələrimizi Azərbaycan və Ermənistan münasibətləri, eyni zamanda sülh müqaviləsi və bölgədə baş verən son xəbərlər üzərində başlamaq istəyirik və bilirik ki, artıq bir neçə gündür delimitasiya, demarkasiya məsələləri üzrə Azərbaycan və Ermənistan arasında razılıq əldə edildikdən sonra Tavuşda eyni zamanda Kərki kəndində etirazlar başladı, ixtişaşlar başladı və hətta ixtişaşlara hərbiçilərin qoşulması xəbərləri də gəldi. Bununla bağlı Ermənistan Tavuş vilayətinin Kirans kəndində Azərbaycanla sərhəddə delimitasiya haqqında razılaşmana etiraz edən sakinlər içərisində 12 nəfər hərbi qulluqçunun da olduğu bildirilir və həmin 12 nəfər hərbi qulluqçu cinayət məsuliyyətinə cəlb ediliblər. İstəyirik ki, müzakirələrimizi də bu yöndə başlayaq. Studiyamızın qonağı siyasi şərhçi Mübariz Görüşü ilə xoş gördük Mübariz bəy sizə. Artıq xəbərləri çatdırdıq. İxtişaşlar başlayıb Ermənistan. Artıq bir neçə gün bu ixtişaşlar davam etməkdədir əslində. Lakin müxtəlif istiqamətlərdə daha da artmağını görür və hətta hərbiçilərin ixtişaşlara cəlb edilməsi məsələsini biz görürük. Yəni qoşulmaları məsələsini cəlb edilmək deməkdə daha doğrusu. Müxtəlif ərazilərdə oldu. Tavuşda yolu bağladılar, eyni zamanda Kərki kəndində yolu bağladılar. Maraqlı məsələ burasında demarkasiya və delimitasiya proseslərindən istifadə edərək Paşinyanı devirə bilərlərmi? Yəni bu proseslərdən Paşinyanı devirmək üçün istifadə oluna bilərmi? Təşəkkür edirəm. Mümkün məsələlərdən biri kimi görünür. Düzdür, ümumən təhlil edəndə geniş xalq kütlələri tərəfindən bu prosesin dəstəkləndiyini şahid ola bilmirik. Çünki Paşinyan 44 günlük müharibədən sonra növbədən kənar bir seçki keçirdi və orada radikal müxalifət, onların tərəfdarları məğlub oldular faktik olaraq. Bu, təkcə Paşinyanın qələbəsi deyildi. Bu, Azərbaycan dövlətinin gücünün göstəricisi idi. Çünki erməni cəmiyyəti artıq yaxşı anlayırdı ki, güclü Azərbaycanla bu şəkildə qarşı durmalara getmək fayda verməyəcəkdir. Ona görə Paşinyana səs verdilər növbəti dəfə. Və həmin radikal qruplar səhnədən çıxdılarmı, təslim oldularmı? Xeyr, biz bunu görə bilmirik. Müxtəlif formatlarda müqavimətlər təşkil etməyə çalışdılar, kiçik və ya geniş, lakin bunların heç birisi nəticə vermədi. Və hətta xatırlayırsınızsa, bir neçə ay bundan əvvəl ordu belə baş qərargah rəisi səviyyəsində, ordu belə Paşinyana qarşı bir addım atmağa cəhd göstərdi və Paşinyan ordunun rəhbərliyini dəyişdirdi. Orada da qalib çıxa bildi. İndi belə bir hadisənin olmasından biz təəssüf hissi keçirdirik. Görürsünüz, erməni reallığı budur. Mövcud reallıqla barışmaq istəməyən bir qrup radikalların davranışıdır. Çox təəssüf ki, bu hadisə orduya da sirayət edir, Paşinyan nəzarət edə bilmir, bu onun göstəricisi də həm də hətta orduda belə köhnə komandanın tərəfdarlarından olan qruplar var. Və əgər vaxtında bunlara qarşı tədbir görülməzsə, hesab edirəm ki, bu ixtişaş qiyama da çevrilə bilər, hətta silahlı qiyama çevrilə bilər və bu Paşinyan üçün faciəvi nəticələr doğura bilər. Çünki erməni xalqının tarixində, öz də yaxın tarixində siyasi mübarizə meydanı olan parlamentdə qan tökmək təcrübəsi var. Erməni xalqının tarixində dinç etiraz aksiyasında insanların öldürülməsi təcrübəsi var. Ona görə də yəni, belə bir hadisələrin olması mümkündür. Sadəcə Paşinyanı bu durumdan geniş xalq kütlələrini səfərbər edə bilərsə və təbii ki, əsas məsələlərdən biri də Azərbaycanın göstərdiyi istiqamət üzrə hərəkət edə bilərsə, bu durumdan çıxa biləcəkdir. Əksi təqdirdə onun siyasi karyerasının sonu ola bilər, hətta mən sizə deyim ki, faciəvi sonluğu ola bilər. Çünki əgər hərbiçilər prosesə müdaxilə edirlərsə, ki radikal qruplar da artıq Paşinyandan kifayət qədər narazıdırlar, onun tutduğu istiqamət onların tərəfindən dəfələrlə tənqid olunub, sərt tənqid olunubdur. Bu radikal qruplara daxildir. Paşinyandan əvvəlki komandanın rəhbərliyi və təmsilçiləri, bu qrupa daxildir kilsə, Daşnaqüstün partiyası və xaricdəki erməni diaspor təşkilatları. Amma onlar geniş xalq kütlələri tərəfindən görünən budur ki, hələ ki dəstəklənmirlər. Özdə yer gəlmişkən, ordunun bu məsələlərə etiraz etməsi üçün artıq ehtiyatda olan və xidmətdə olan yüksək rütbəli zabitlər tərəfindən də çağırışlar edilibdir. Yəni ona görə də vəziyyətin
o qədər də stabil olmadığını söyləyə bilərik. Hə, yəni düşünürsünüz ki, bundan sonra hərbiçilərin bu ixtişaşları kütləvi hal ala bilər, hətta Paşinyanın devrilməsinə qədər gəlib çıxa bilər deyirsiniz. Yəni bu cür artıq onların əlində sistemli bir plan varmı, nə düşünürsünüz, yoxsa bunlar sistemsiz şəkildə baş verir? Sistemli bir plan olduğunu zənn etmirəm. Əgər sistemli plan olsaydı, heç bu Qazağın 4 kəndinə qədər olan məsələləri gözləməzdilər. Çünki Qazağın 4 kəndinə qədər olan xeyli proseslər baş verib ki, həmin qrup əgər sistemli şəkildə məsələləri yanaşa bilsəydi, indiyənə Paşinyanı bu məsələlərdə, bu situasiyada devirə bilərdilər. Təbii ki, bu o demək deyil ki, yəni Paşinyan bu məsələlərdə arxayın olmalıdır və görünən də odur ki, o heç arxayın da deyil bu məsələlərdən narahatdır. Amma hər hansısa bir silahlı qiyam formatına keçirə bilərlərsə, nəticə əldə edə bilərlər. Paşinyanın burada yenə də qeyd elədiyim budur ki, xilas oluna biləcək yeganə istiqaməti, o bilirsiniz ki, bir neçə ay bundan əvvəl də ordu ilə bağlı toqquşanda, ordunun yüksək rütbəli zabitlərinin toqquşanda xalqı küçələrə çağırmışdı. Və sizə deyim ki, bu təcrübə Azərbaycanda illər əvvəl olmuşdu. Ümummilli lider Heydər Əliyev bu məsələdə çox məharətlə bu taktikanı tətbiq etmişdi və xalq dövlət birliyi Azərbaycandakı məsələlərin qarşısını almışdı. Və hər halda görünür ki, bunlardan nəticə çıxartmaqdadır Paşinyan. Bir daha qeyd eləyirəm ki, onun çıxış yolu bu situasiyalarda Azərbaycanla ortaq məxrəcə gələ bilmək bacarığını göstərməyindədir. Artıq cənab prezident də İlham Əliyev öz çıxışlarında, istər ADA Universitetində keçirilən tədbirdə, istər Almaniyada görüşlərdə, verdiyi bəyanatlarda Ermənistan üçün növbəti bir şans yaratmış olubdur ki, yəni biz sülh sazişi imzalamağa yaxınıq, sərhədlər müəyyənləşdirilir və bundan böyük dəstək, hətta biz iqtisadi əməkdaşlıq məsələlərini belə gündəmə gətirmişik ki, bu bir növ bugünkü durum üçün həm də Paşinyana bu vəziyyətdən çıxış yolu üçün bir şans ola bilər. Bilirsiniz, erməni xalqı görsə ki, bu məsələlərdən, yəni Paşinyanın təqdim etdiyi sülh davranışlarından, çalışmalardan ona iqtisadi fayda var, ona sosial rifah var, ona sabitlik və stabillik var, xalq Paşinyanı dəstəkləyəcəkdir. İndi bunu nə dərəcədə Paşinyan Fransadan aldığı təlimatlarla deyil, Azərbaycan prezidentinin göstərdiyi istiqamət üzrə hərəkət edəcəksə, Paşinyan qərbin başqa dairələri ilə deyil, radikal qruplarla deyil, Azərbaycanla Türkiyənin istiqaməti üzrə, göstərdiyi istiqamət üzrə hərəkət edəcəksə, hesab edirəm ki, qurtuluşu var. Amma Mübariz bəy, belə bir həqiqət də var ki, ortada həm Tavuş əhalisi olsun, ümumiyyətlə Ermənistan içərisində əslində əhali də narazıdır Paşinyandan. Hətta müxalifətin də biz çıxışlarını görürük və eyni zamanda daxili siyasi bir böhranın yaranması məsələsi vardı ordudan əlavə. Və bir çox şeyə görə də Paşinyan öz üzərinə günahı atırdı müxalifətin üzərinə. Eyni zamanda burada indi hərbiçilərin ixtişaşlara qatılması məsələsi faktı var, amma bu ixtişaşları başladan elə Tavuşun əhalisidir. Eyni zamanda Kərkidə yaşayan digər ermənilərdir. Yəni, hal-hazırda biz Paşinyanla əhalinin də birgəliyini, eyni fikirdə olduğunu görmürük. Bu halda bəs Paşinyan nə addım atmalıdır? Düşünmürəm ki, o geniş əhali qrupudur. Geniş əhali qrupunu biz, hətta 44 günlük müharibədə 3 tərəfli bəyanat ki, imzalandı. Onda hadisələri izləmişdiniz. Əsəbləşmiş kütlə kiçik bir qismi, əhalinin çox kiçik bir qismi Ermənistanda dövlət qurumlarına, xüsusən də başnazirin iqamətgahına hücum çəkmişdilər və hətta bildiyim qədərinə daxil olmuşlar iqamətgaha və o nə qədər idi onların sayı? Çox az bir qism idi. Biz o zaman çox böyük bir Ermənistanın işğal etdiyi çox böyük bir ərazini itirmişdi Ermənistan, yəni Qarabağdan gedir söhbət. Amma biz geniş müqaməti görə bildikmi? Görmədik. Yəni, Paşinyana qarşı geniş bir müqavimət olmadı. Çünki məsələ həm də onda deyil ki, yenə deyirəm, Paşinyan çox parlaq bir siyasətçidir. Məsələ onda idi ki, erməni xalqı 25 illik işğal dövründə, Köçəryan Sərkisən hakimiyyəti dövründə də nə bu işğalda, nə digər məsələlərdən bir fayda götürə bilməmişdi. Ona görə də onlar bu məsələlərin əleyhinə idilər. Yəni, görünən buydu ki. Və Azərbaycanın dəmir yumruğu da başlarına inəndən sonra tamamilə həqiqətlər, reallıqlar onların qarşısında açıldı. Ola bilər, bəs bu kiçik bir kütlə əslində böyük bir qismi təmsil edən daha kiçik bir kütlədir. Əslində, digər insanlar da eyni fikirdədirlər, hansısa bir cəsarət göstərərək etirazlara qoşula bilmirlər. Hər bir hadisə ola bilər, yəni hadisələr qəfil nəzarətdən çıxa bilər. İndi deyək ki,
10-15-20 nəfərlik qruplar etiraz edirsə, əgər təşkilatlana bilərlərsə və onlara rəhbərlik edən şəxslər çevik bir siyasi qərarlarla hansısa addımlar ata bilərlərsə, əlbəttə genişlənməsi mümkündür. Yəni, hadisələri Ermənistanın əleyhinə gedən bir hadisələr kimi təqdim edə bilərlərsə, bu nəticəyə gəlib çıxa biləcəklər. Mən sizə deyim ki, Paşinyan heç o qədər də o qarşı tərəfin tələblərinə boyun eyəcək, ondan tezcə geri çevriləcək bir şəxsə də oxşamır. Yəni, baxırsınız ki, məğlub ölkənin, hökumətinin rəhbəri olaraq 4 ilə yaxındır ki, hələ də hakimiyyətdədir, yəni 2020-ci ildən bəri nəzərdə tuturam. Və bu müddət ərzində də, bildiyim qədər ümumiyyətlə 2018-ci ildən hakimiyyətdədir, 6 illik bu müddət, 4 illik müharibə məğlubiyyəti, ötən ilki sentyabrdakı o separatizmi ləğv edəndən sonra Azərbaycanın davranışlarına, yəni ümumən və geniş miqyasda Paşinyan məğlub dövlətin rəhbəridir. Amma bu gündə hələ hakimiyyətdədir və bu onu göstərir ki, geniş xalq kütləsi o məsələləri dəstəkləmir. Sadəcə olaraq köhnə müxalifətin, köçəriyən Sərkisyan tərəfdarlarının və müəyyən xarici xüsusi xidmət orqanlarının təsiri altında olan hərbi qüvvələr, silahlı qruplar müqaviməti təşkil edə bilərlərsə, təhlükəli vəziyyət ola bilər. Bir də yeri gəlmişkən onu qeyd eləmək istərdim. Baxın, bu hərbiçilər, ondan sonra bundan bir neçə həftə əvvəl Azərbaycan ordusuna, xüsusən 5-6 aylıq atəşkəs dövründə Azərbaycan ordusuna qarşı atəş açan terrorçu qruplar vardı və daha bir neçə qrup da bu 4 qazanın 4 kəndi azad olunarkən bir yürüş eləmək istəyirlər. Adamda belə bir istehzalı təbəssüm yaranır bunların bu hərəkətini görərkən. Azərbaycan ordusunun qarşısından qaçan bu dezertirlər indi bu aksiyalarla, bu davranışlarla nəyi göstərmək istədiklərini özləri də yəni belə son məqsəd olaraq nə olduğunu göstərə bilmirlər. Yəni əgər hər hansı bir məsələdə qətiyyət göstərmək istəyirdinsə, 44 günlük müharibədə hər bir şey meydandaydı. O zaman qoyub qaçmışdılar. İndi arxadan güllə atmaqla, hansısa aksiyalar təşkil eləməklə gedən prosesi pozmaq istiqamətində atılan cəhdlər insanda ancaq təəssüf hissi doğurur. Və bu qədər cəsarətlidirlərsə, əlbəttə bu istəməzdi belə olsa, amma Azərbaycan ordusunun buyursunlar qarşısına çıxsın. Xarici qüvvələrdən danışdınız. Necə qiymətləndirirsiniz? Hazırda ixtişaşların arxasında hansı xarici qüvvələrin dayanma ehtimalı var? Mən ilk sırada Fransanı görürəm. Və Fransanın kəşfiyyat xidməti ilə əlaqəli təxribat pozuculuq fəaliyyəti göstərmək istəyən Fransa və başqa Avropa Birliyi ölkələrinin casusları hal-hazırda Azərbaycanın təhlükəsizlik xidməti və hüquq-mühafizə orqanları tərəfindən istintaqdadırlar. Ona görə mən Fransanı bu siyahıda öndə görürəm və fikir verirsinizsə, Azərbaycanla Ermənistan Qazaxın 4 kəndi və ümumiyyətlə Qazax Tavuş sərhədi ərazisində sərhəd məsələsində anlaşandan sonra mən hələ Fransanın, Macron başda olmaqla nümayəndələrinin hər hansı bir müsbət və yaxud ümumiyyətlə açıqlamalarına rast gəlmədim. Əgər siz rast gəlmişsinizsə deyə bilmərəm. Hər hansısa bir münasibət bildirmədilər. Bildirmədilər. Yəni bu susqunluğun özü belə təəssüf edici haldır. Biz əslində o susqunluğu İrandan, eyni zamanda Rusiyadan da gördük. Mən Rusiyadan müəyyən məqamları müşahidə eləmək oldu. İrandan deyə bilmərəm və bu məsələyə münasibət bildirməyən dövlətlərin hesab edirəm ki, hadisələrin bu şəkildə gedişatından narazı olduqlarının göstəricisidir. Yəni, əgər Ermənistan da buna razıdırsa, Azərbaycan məsələyə zatən razıdır, yəni sülh olması və sərhədlərin delimitasiyasından. Ermənistan da razıdırsa, o zaman həmin o pozucu qüvvələr nə istəyirlər, məqsəd bəllidir. Və təəssüf eləyirəm ki, biz bu hadisələri təqdir edən davranışlarını Fransanın görə bilmirik. Biz Yunanistanın bu hadisələri təqdir edən bəyanatlarını görə bilmirik. Hindistanı da bu siyahıda qatmaq olar. Yəni, təəssüf ki, hətta NATO-dan belə bu hadisəyə, baş verən bu sərhədlərlə bağlı baş verən hadisəyə reaksiya gəldi, amma adını çəkdiyimiz dövlətlərdən görə bilmədik. Onların və eyni zamanda bəzi Rusiya meyilli qüvvələrin davranışları da ola bilər. Mən istəməzdim ki, belə bir məsələ olsun ki, Rusiya bu bölgədə Ermənistanda qarşılıq yaratmaq istəsin. Çünki Rusiya sülh məramlı qüvvələrinin bölgədən, Qarabağ bölgəsindən çıxması da elə
Azərbaycana olan etimadın göstəricisidir və hər hansı bir qarşılığın olmasını böyük ölçüdə inanmaq istəməzdim. Amma ümumən və əsasən köhnə qüvvələrlə, Paşinyanın qabaqçı hakimiyyətdə olan qüvvələrlə, Rusiyanın hərbi siyasi elitasına daxil olan hansısa qrupların ortaq fəaliyyətlərinin nəticəsi olaraq da bu hadisələr ortaya çıxa bilər. Amma belə bir gerçək var ki, indi ehtiyatda olan bir çox hərbiçilər var ki, onlar daha çox rus pərəstlərdir və onlar Paşinyanın hazırki qərarlarından, Azərbaycanla, eyni zamanda Türkiyə ilə münasibətləri normallaşdırma addımlarından razı deyillər. Həmin elə o qüvvələrin əlindən də ola bilərmi şaşların daha da intensiv hal alması və bundan sonra da genişlənməsi? Bəli, əlbəttə, mümkündür. Dediyiniz məsələ ilə yanaşı, həmin qüvvələr həm də Ermənistanın Rusiya nəzarətindən çıxmasından da narazıdırlar. Çünki onlar bu 25 illik işğal dövrünü məhz şimal qonşumuza arxalanaraq bu işğal dövründə bu məsələləri saxlaya bilmişdilər. Ona görə də onlar bütün bu məsələlərdə Paşinyanın davranışlarında onu ittiham edirlər. Və ilk fürsətdə onu devirəcəklərini də bəyan edirlər. Özü də Paşinyanı kapitulyant, xain, xəyanətkər və s. istiqamətlərdə hər dəfə ictimai rəyə təqdim eləməyə cəhd göstərirlər. Amma bir daha mən qeyd eləmək istərdim ki, onların bu cəhdi geniş kütlələr tərəfindən dəstəkləndiyinin biz şahidi ola bilmirik. Çünki erməni xalqı ya Paşinyan bunu izah edib çatdıra bilir, ya da ki, hər halda İnsanlar özləri də təhlil edirlər ki, kiçik bir dövlət, sayı 2 milyona qədər olan bir xalq ətrafında bu qədər böyük dövlətlərlə və güclü qonşularla düşmən vəziyyətdə olaraq hər hansı bir nəticəyə nail ola bilməz. Bilirsiniz, Fransada, Marseldə, Parisdə oturub böyük Ermənistanla bağlı bəyanatlar vermək çox asandır. Amma Azərbaycan ordusunun qarşısına çıxıb o məsələləri sahədəmi və yaxud Azərbaycan diplomatiyasının, diplomatlarının, siyasətçilərin qarşısında bu məsələləri sübut eləmək mümkün deyil. Ona görə də xalq bunu anlayır, anlamaqda da artıq. Hələ mən heç Türkiyəni qeyd eləmirəm. Yəni, Türkiyənin bu məsələlərdə iştirakı hələ Türkiyə sadəcə olaraq bəyanatlarla və müşahidələrlə bu prosesi aparır. Yəni, Ermənistanla bağlı məsələni həll etmək onun üçün elə bir məsələ deyil. Yəni, buna ehtiyac da yoxdur. Azərbaycan özü həll edir, amma hər bir halda Azərbaycan-Türkiyə birliyi də Ermənistan vasitəsini bölgədə polculuq eləmək istəyənlərin qarşısını alır. Ona görə də əgər bu hadisələrin genişlənməsinin qarşısını Paşinyan ala bilərsə, düşünürəm ki, ala da biləcəkdir, biz normal axarda gedən bir hadisələrin şahidi olacaq. Əksi təqdirdə bu ixtişaş qiyamada çevrilə bilər, silahlı üsyanada çevrilə bilər və ümumiyyətlə Paşinyan üçün kariyerasının sonu, hətta deyərdim ki, faciəvi sonu ola bilər. Eyni zamanda xarici qüvvələrdən danışmışkən diaspor məsələsi və erməni lobbisi ən əsasda bu məsələyə də toxunmağımızı istəyirəm. Biz artıq Prezident İlham Əliyevin Almanya səfərində hansısa bir təxribat, bir aksiya keçirmələrini gördük ermənilərin. Əlbəttə ki, bizim həmin yerlərimizin də onlara bir cavab oldu və çox gözəl bir formada qarşıladılar Prezident İlham Əliyevi. Və həmin o lobbi diaspora ola bilərmi ki, ixtişaşları idarə edənlərə hansısa bir yardım və qüvvə versinlər? Eyni zamanda özləri də gəlib ixtişaşlarda iştirak eləsə. Çünki belə bir artıq biz təcrübəni görmüşük Ermənistanla bağlı 44 günlük vətən müharibəsindəki onlar artıq gəlirlər ki, birbaşa Ermənistan daxilində kömək edirlər və vəziyyətə qarışırlar belə deyə. Diaspora və lobbinin bundan sonraki fəaliyyəti ixtişaşlarla bağlı necə qiymətləndirirsiniz? Əlbəttə, biz onlara daha ağıllı qərarlar qəbul etməyi tövsiyə edərdik. Çünki bütün erməni diasporası birləşib Ermənistana gəlib Azərbaycan ordusunun qarşısına çıxsa belə işini eləyənməz ki, hətta buna onların nə eləmək imkanları yoxdur, nə də heç fikirləri yoxdur. Onlar ancaq oradan bəyanat verməklə məşğuldurlar və sadə erməniləri bu məsələyə qızışdırıcılıq eləyib, bu məsələdə yönəltmək istəyirlər ki, ermənilər də artıq bunu istəmirlər. Baxın, 2-ci Qarabağ müharibəsində Azərbaycan ordusu ilə döyüşdə nə qədər erməni hərbçisi məhv edildi və hələ onların böyük bir hissəsinin heç cəsədləri indiyə qədər də müəyyənləşdirib tapıla bilmir. Təbii ki, bu, erməni cəmiyyətini narahat edir. Yəni, erməni cəmiyyətində də hər halda ağıllı insanlar var və onlar da diaspora müraciət edir ki, bu qədər sizi Qarabağ maraqlandırırsa, buyurun, gəlin, özünüz döyüşün. Və mən bayaqları qeyd elədim. Radikal qrupların əsas aparıcı sütunlarından biri həmin bu erməni diasporasıdır. Amma erməni diasporası artıq reallığı qəbul etməlidir ki, vəziyyət o dərəcədə dəyişib ki, geosiyasi vəziyyət dəyişib, Azərbaycanın durumu dəyişib,
bölgədə Türkiyənin hadisələrə aktiv müdaxiləsini biz müşahidə eləyə bilirik. Özü də Azərbaycan tək deyil. Yəni düzdür, indi Fransa və başqaları Azərbaycanı təhləmək istəyirlər. Hətta BMT Təhlükəsizlik Şurasında belə Fransa məğlub oldu. Yəni bir neçə dəfə məsələni müzakirəyə çıxartmaq istədi, alınmadı. Ədaləti müdafiə edən tərəflər var. Və ən əsas məqamlardan biri də budur ki, şimal qonşumuz da bu hadisələrdə bitərəf mövqe nümayiş etdirməkdə qərarlıdır. Və Azərbaycanın da müttəfiqidir. Yəni biz müttəfiqlik bəyannaməsi imzalamışıq. Hətta belə bitərəflik göstərməsələr də belə Azərbaycan bundan sonra nə, yəni Qarabağı biz yenidən işğalına imkan mı verə bilərik ki? Qətiyyən bu mümkün ola biləsi bir məsələ deyil. Və yenə də qeyd eləmək istəyərdim ki, əgər o diasporanın bu qədər belə cəsarəti varsa, ürəyindən keçirsə, buyursun gəlsin bizim qəhrəman ordunun xüsusi təyinatlar daxil olmaqla digər qəhrəman əskərlərimizin qarşısına çıxsın. Aydındır. Mübariz bəy, eyni zamanda sülh müqaviləsinin imzalanması yönündə artıq açıqlamalar verilir. Recep Tayyip Erdoğan tərəfindən prezident İlham Əliyev ümumiyyətlə qiymətləndirir ki, biz həqiqətən indiyə qədər Ermənistanla sülh müqaviləsinə bu qədər yaxın olmamışdıq. Erdoğanın da bununla bağlı fikirləri vardı. Eyni zamanda dünənki Almaniya səfərində də çox önəmli mesajlar verildi. Həm Olaf Scholz'un açıqlamaları oldu ki, Azərbaycanla Ermənistan arasında ilin sonuna qədər sülh müqaviləsinin imzalanmasına inanırıq və bunun üçün də dəstəkləyirik. Prezident İlham Əliyevin də belə bir çıxışı oldu ki, bizim iki dövlət arasında sülhün təmin edilməsinə yardımcı olan bütün ölkələrin dəstəyini qəbul etməyə hazırıq. Ümumilikdə hazırda demarkasiya prosesi davam etməkdədir. Amma Ermənistan daxilindəki bu yıxışlaşlar və gərgin vəziyyətdə sülh müqaviləsinin taleyi necə olacaq, necə dəyərləndirirsiniz? Həqiqətən də Scholz'un dediyi kimi ilin sonuna qədər müqavilənin imzalanması mümkün ola bilərmi? Biz keçən ildə bu məsələyə çox yaxın idik. Xatırlayırsınızsa, istər Azərbaycanın, istər Ermənistanın rəsmi qurumları və şəxsləri də hətta daxil pozitiv açıqlamalar verirdi, ümid verici fikirlər vardı. Lakin Ermənistan Paşinyan başda olmaqla pozuculuq fəaliyyətləri və xaricdən aldıqları təlimatlarla etdikləri davranışlar bizi bu məsələni gerçəkləşdirməkdən saxladı və ləngitdi prosesi. Mən düşünürəm ki, əgər Paşinyan hazırki durumu saxlaya bilsə ki, çox müsbət tərəflərin bir-birinə anlaşmaq istəyi ilə bağlı məqamlar var ortada, iradə var ortada. Bu durumu saxlaya bilərsə, nəticə ala bilərik. Mən Almaniyanın bu davranışını da təqdir edirəm. Fransa, ATƏT-in Minsk qrupunun həmsədri olmuş Fransa artıq tərəfsiz olmaqdan çıxıbdır. Bu şanslarını itiribdir. Almaniyanın həmin boşluğu doldurması təqdir olunan bir məsələdir və Almaniya kanslerinin davranışları, biz bundan əvvəl də Berlində Azərbaycan və Ermənistan hökumət və dövlət başçılarının bir araya gəldiyini şahid olmuşduq. Rəsmi Berlinin davranışları ümid verici bir məsələlər yaradır. Və hətta fikirlər var ki, COP29 keçirilənə qədər bu anlaşma əldə oluna bilər. Yer gəlmişkən, sərhəd məsələsində anlaşma Azərbaycanla Ermənistan arasında ikinci bir anlaşmadır. Bir ilk məsələdə COP29-la bağlı olan məqam olmuşdu. Yəni, bir müsbət tendensiyalar var və digər Türkiyədə daxil olmaqla, Rusiyada bu proseslərdə müsbət tərəf kimi çıxış edə bilər. Tərəflər Ermənistanı və Paşinyanı təxribatçılıq, pozuculuq istiqamətdə hərəkətdən saxlaya bilərlərsə, mən hesab edirəm ki, nəticə ala bilərik. Artıq Avropa Birliyinin parlamentindən və digər istiqamətlərdən çox ciddi təzyiqli davranışları biz müşahidə edirik bizə qarşı, Azərbaycana qarşı. Amerikadan da müəyyən çox təəssüf ki, belə deyək, məyus edici davranışlar görürük. Ona görə mən Almaniyanın bu çalışmalarını təqdir edirəm. Çox sağ olun. Təşəkkür edirəm Mübariz bəy. Studiyamıza gəldiniz və suallarımızı cavablandırdığınız üçün. Gündəmin bu saatında artıq xəbərlərimizi və müzakirələrimizi tamamlayırıq. Növbəti saatda görüşmək ümidi ilə hələlik sağ olun.